Məxçiqan Muxtar Respublikasında aparılan genişmiqyaslı quruculuq işlərində yol tikintisi də xüsusi çəkiyə malikdir. Müasir avadanlıqlarla təmin olunan asfalt beton zavodları, qum çınqıl çarxxanaları və bitum anbarlarının fəaliyyəti yol təsərrüfatının yenidən qurulmasında əsas amil olan keyfiyyətli asfalt istehsalını təmin edir. Bunun nəticəsidir ki, diyarımızın hər bir bölgəsində müasir standartlara uyğun avtomobil yolları salınıb, mövcud yol nəqliyyat kompleksi təkmilləşdirilib, yeni körpülər tikilib. Qonşu ölkələrlənin iqtisadi əlaqələrinin daha da genişləndirilməsində beynəlxalq yük və səninçi daşımalarında əhəmiyyətli rol oynayan magistral yollar yenidən qurulub. Belə ki, 87 kilometr uzunluğunda Naxtivan sədərək, 84 kilometrlik Naxtivan-Cülfa-Ordubat, 88.8 kilometrlik Naxtivan-Şahpuz-Batabat magistral avtomobil yolları ən müasir texniki mühəndis tələblərinə cavab verir. Bundan başqa rayonlar arası, şəhər və kənd daxilə yollar da ən müasir tələblərə əsasında yenidən qurulub, hərəkətin rahatlığı və təhlükəsizliyi təmin edilib. Son illərdə ümumiyyətlə maddi-texniki bazanın gücləndirilməsi, yeni texnikaların alınması, asfalt beton yolodlarının tikintisi, yeni ümumiyyətlə texnologiyaların tətbiqi, keyfiyyətli avtomobil yollarının tikilməsinə Ə, və eyni zamanda da ə, demək ki bu işlərin daha sürətli həyata keçirilməsinə Ə, bu yolların əhaliyyətə hətta tez təhvil verməsinə şərait yaradır. Muxtar Respublikanın demək olar ki, bütün rayonları əhatə edən ə, yollarda ə, demək olar ki, avtomobil yollarında tiçinti quraşdırma işləri həyata keçirilir. Hal-hazırda yəni tiçintisinə ötən ildən başlanılan şəhər rayon çarxıboğun çəndən 15.8 kilometr yol ə, ilin əvvalından təhvilə verilibdir və həmçinin bu günlərdə Babesür rayonunda uznovo yolu ətrafında tikilən yeni avtomobil yolunu 3 kilometrə yaxın yönə yəni, masofana əhatədir. O da o yolda təhlila verilib. Qeyd edək ki, Muxtar Respublikanın iqlim şəraiti, qışın sərt şaxtası və yayın kəskin istisi Muxtar Respublika ərazisindəki asfalt yolların baxımı, onların uzunömürlü olmasına da zərurət təcəvrir. Buna görə də yeni avtomobil yollarının tikintisi ilə yanaşı, mövcud yolların qorunub saxlanılmasına nəzər yetirilir. Müvafiq yerlərdə təmir bərpa işlərinin aparılması diqqətə saxlanılır. Hazırda Naxçıvan şəhərində və Muxtar Respublikanın rayonlarında bir sıra mövcud yollarda ehtiyac olan yerlərdə təmir bərpa işləri aparılır. Hazırda Naxçıvan şəhərinin Mirzə Ələkbər Sabir, Azərbaycan Təbriz küçələrində və Xətai məhəlləsində yolların yenidən qurulması və təmir bərpa işləri davam etdirilir. Məxçiqan şəhəri ilə yanaşı Muxtar Respublikanın rayonlarında da yolların bərpası və yenidən qurulması diqqətə saxlanılır. Hazırda Şərir rayonunun Alışar, Həmzəli Axuraqxanlıqlar, Aşağı Daşarq, Yuxarı Daşarq kənd avtomobil yolları və Şərir sənaye məhəlləsinin avtomobil yolunun yenidən qurulması işləri davam etdirilir. Babəkran ərazisində Cəhri qəsəbə, Aşağı Buzquv kəndi, Vayxır və Sirab kənd, Ordubad rayonunun Azad kənd, Vənənd pəzməri kəndində avtomobil yolları, Babək şəhərinin Hüseyn Cavid küçəsində və Sədərək rayonunda Naxtivan terminal kompleksinin tır parkı, o cümlədən Sədərək gömrük keçid məntəqəsinin avtomobil yolları yenidən qurulur. Şahbuz rayonunun Ayrınç, Qızılqışlaq, Kiçik kənd avtomobil yollarında təmir bərpa işləri aparılır. Cülfa şəhərinin və Sədərək kəndinin bir sıra küçələrində yolların ətrafları abadlaşdırılır. Təmir çərçəyə də körpülər, yol çəinləri, beton su ötürücülərdə də bərpa işləri aparılır, deformasiyaya uğrayan yol yataqları yenilənir, yol işarələri boyanaraq lazimi tələblər səviyyəsinə çatdırılır. Cari ilin ötən dövründə artıq bir sıra ərazilərdə yol quruculuğu işləri yekunlaşaraq istifadəyə verilir. Xatıradaq ki, iyulun 16-sında 6-cı çağırış Naxtəvan Muxtar Respublikası Ailə Məclisinin 7-ci sessiyasında qeyd edilib ki, muxtar respublikada müasir yol infrastrukturu qurulur, nəqliyyat xidmətinin səviyyəsi yüksəldilir. Avtomobil Yolları Dövlət Agentliyi yol tikintisi işlərinə davam etdirməy ilə keyfiyyətə diqqəti artırmalıdır. Mahmud Seynov, Şövket Kərimli, Namiq Abbasov xəbərlər.